Son illərdə, xüsusilə 2019-cu ildə gömrük orqanları üçün bütün sahələrdə çox yüksək göstəricilər olub. Fiskal sahədə müstəqilliyimizin tarixinin ən böyük büdcənin formalaşdırılmasında gömrük orqanlarına düşən proqnoz öhdəliyi yerinə yetirilib. Bunu Dövlət Gömrük Komitəsinin sədri Səfər Mehdiyev qurumun yaradılmasının 28-ci il dönümünə həsr olunmuş kollegiya iclasında bildirdi. Əvvəlki illərlə müqayisədə 2 milyarddan artıq vəsaitin dövlət büdcəsinə köçürülməsi təmin olmuşdur. Büdcə proqnozundan əlavə 706 milyon manat əlavə olaraq dövlət büdcəsinə köçürülməsi təmin olunmuş. Qaçaqmalçılıq sahəsində 300 milyon dollar həcmində qaçaqmal malının aşağılara götürülməsi təmin olunmuş. Narkotiklərlə mübarizədə 2 tondan artıq narkotik vasitənin aşağılanaraq həm ölkə ərazisində istifadəsi, həm də tranzit olaraq ölkəmizdən keçirilməsinin qarşısı alınmışdır. Sədr qeyd etdi ki, 2019-cu ildə komitədə həmçinin könüllü gömrükçü layihəsinə başlanılıb. Bu layihə çərçivəsində könüllülər gömrük orqanlarının işi ilə tanış olublar. Belə layihələrin bu ildə davam etdiriləcəyi vurgulandı. Ötən il 700-dən çox gömrük əməkdaşı yenidən ixtisaslaşma kurslarına cəlb olunub. Yeni gömrük strukturunun icab etdiyi və yeni qaydaların tətbiqi gömrük əməkdaşlarının professionallığının artırılması məqsədi ilə Gömrük Akademiyasında çox ciddi kurslar təşkil oldu və hesab edir ki, bu cür təlimlər növbəti illərdə də davam etdirilməlidir. Kollegiya iclası 2019-cu ilin gömrük sistemində həyata keçirilən işlərin yekunlarına dair məruzələrlə davam etdirildi.